Əbi özü çıxdı nazir. Çıxdı, sonra Zeynal sakitləş, nə bilim, nə saldı otağına. Nə olub? Demə bu raport qol çəkməlisiniz. Siz əmir verməmisiniz. Sizin icazəniz olmasa qol çəkilsin. Deyir, hə. Deyir, niyə qol çəkmirsiniz? Və niyə mən saat uşa artıq 3-dür. Mən səhər 10-da Füzulidə necə olum? Məsələn, mən sklada getməliyəm, skladda növbəyə durmalıyam, oradan mallar almalıyam, gəlməliyəm, əskəri hazırlamalıyam, texnikanı hazırlamalıyam, çıxışı var, o var. Səfər Əbiyevin əmrinə əsasən, raportu imzalatdırmaq üçün onun qəbuluna getdim. Ancaq məni qəsdən qəbul etmədiyi üçün nazir və mühafizəçiləri ilə əlbəyağa davaya çıxdım. Bu sözləri Kanal 13-ə müsahibəsi zamanı ehtiyatda olan polkovnik leytenant Fuad Zeynalov deyib. Baş vermiş hadisə haqqında daha ətraflı Fuad Zeynalovun özündən eşidək. Üzürəm priyomda, yəni onun gözləmə otağında. Mavinləri durub, axranası durub. İki dənə rus çıxır kostyumda, qalstukda. Bu neçənci il aiddir? 92. Ha. 2, 3, 2, 2, 3 arası. Səfər Əbiyevin qəbulundasınız. Bəli. Qol çəkməlidir ki, mən almalıyam skladdan onun icazəsi ilə o təqrizmə qol çəkməlidir. Mən ona silah, əlavə silahlar, təchizat üçün güllələr və s. hər şey götürməliyim. Onun icazəsi olmasa olmaz, özüm getdim. Yaşası mənə aid deyil bu. Getdim, gözlədim bir neçə saat, səhər 10-da olmalıyam Füzulidə, bax, həmən o... Görün, maraqlı bir hadisədir. İki rus mülkü çıxır, yanında, kənarda biraz dururlar, bir-birlərini danışırlar, elə bilər, mən rus dilini bilmirəm. Deyirlər ki, hə, biz onu danışdıq, bu faiz ona, bu faiz buna, biz burada qaba açdıq, bu ilə belə verdik. Niyə sizin yanınızda danışırlar? Olar bilər, mən bir otaq, gözləmə otağıdır, adamlardır, biraz qırağıda sakit danışırlar. Mən rus dilini bilirəm, olar bilər, mən bilmirəm rus dilini. Gördülər ki, indi Azərbaycanın oturub, nə bilir ki o. Sakit danışırlar, mən də sakit qulaq asıram bunlara. Hə, bizə düşən pay budur, ona düşən pul, al ver gedir. Heç nə demirəm. Mən bilirəm, məni hara göndərdilər. Mən artıq qabaqçıdan bu barəsindən. Bir az keçir, bir saat, iki saat, üç səhər, onda olmalıyam Füzulidə, qalan qoşulma da yığmalıyam. Ora hazır vəziyyətdə, bəs bu nə qədər mən hazırlıq işləri görməliyəm. Füzulidə yaxın deyil. Bir az keçir, orada onun gözləmə otağında da axranası da qoruyanlardan birindən. Deyirəm ki, məni bu raportu verin, qol çəksin, mən gedim. Deyilə bir şey yoxdur, onun əmridir onsuz, onun əmrini yerinə yetirirəm. Gözdə, bir saat keçdi, yenə gəldiyirəm. Üç dəfə mənə söhüşlə qoyulur. Gözdə nə qədər lazımdır. Bunu sizə kim deyir? Bir kapitandır orada. Hə, 4 nəfərdilər. Hə, mən döndüm, söhüşünə cavab verdim, qalqdan üstünə. 4-dür. Bu, əlbəyaxa başladı. Bu, əlbəyaxa seçmək uşaqlar da seçib, idmançı, nə bilim, nə, dalaşa bilirlər ki. Bu, biraz tutaşdıq orada. Tutaşdıq, gördülər, bacara bilmirlər, səsküy qalqdı. Heç bacara bilmədilər. Hə. Əbi özü çıxdı nazir. Çıxdı, sonra Zeynal sakitləş, nə bilim, nə saldı otağına. Nə olub? Demə bu raport qol çəkməlisiniz. Siz əmir verməmisiniz. Sizin icazəniz olmasa qol çəkilsin. Deyir, hə. Deyir, niyə qol çəkmirsiniz? Və niyə mən saat uşa artıq 3-dür. Mən səhər 10-da Füzulidə necə olum? Məsələn, mən sklada getməliyəm, skladda növbəyə durmalıyam, oradan mallar almalıyam, gəlməliyəm, əskəri hazırlamalıyam, texnikanı hazırlamalıyam, çıxışı var, o var. Mən gəlib Füzulidə çatmalıyam, orada yerləşməliyəm. Sizin əmrini yerinə yetirmirsəm, nə olacaq? Məni cəzalandıracaqsınız mı? Dedi, hə. Niyə qol çəkmirsiniz ki buna? Verirəm ona, niyə qol çəkdirmir ki? Fikrimi çatdırıram. Yəni, mən bilirəm, məni hara göndərirlər və nə olacaq? Hələ orada Əbiyevdə bir dənə vurdum, yapışırdı bu dalaşmada. Hə, bəs ona görə Əbiyev 2002-ci ildə sizin ordudan erkən getirdi. Oradan gözü qırıldı məndən. Aha, aydındır. Gözü qırıldı. Ancaq mən bilirdim ki, o taburu orada qırmaq istəyirlər. Qırmaq istəyirlər o taburu, məhv eləmək istəyirlər. Onu mən bilirdim. Ona görə o taburun adı çıxmışdı Vahid Musayevlə, arxa cəbhənin. Onunla adı çıxmışdı. Ancaq əslində ona qulluq eləmirdi. O tabur heç kimə qulluq eləmirdi. Mən oradaydım. O ancaq əmirləri yetirir döyüş mövqələrində. Arxa cəbhə taburu olsaydı. O tabur artıq işlə məşğul olmurdu. O mümkün də deyildi. Gəl göstər, nə ilə məşğul o tabur. Artıq işlə görmürdü. Əmir ancaq yerinə yetirir.